İni keçe kas tutsam madde ve bendine. Keçe kas tutsam. Biz sizden 30'a kadar kas tutsam madde ve bendine öğrenmiştik. Düzdür uşaqlar. Başta xəqaniden bir. Xəqani 29. madde. Keçe 29'u göstereyim yuxarıda. Aha. Mülkiyyət hüququ. Aferin. Xalqın vahidliyi hansı maddədir? 5. Sən cavab vermə. O cavab versin. Xəqan cavab versin. Şəxsi toxunulmazlıq hüququ neçənci maddədir? 32. 30'a qədər keçmişik. Ona görə bağışla. Azərbaycan dövləti hansı maddədir? Azərbaycan dövləti 7. 3-cü maddə nədir? Aferin. 9-cu maddə. 9-cu maddə. Aferin. 30-cu maddə. Əla. Dövlətin ali məqsədi hansı maddədir? 12. Aferin. 6-cı maddə. 6-cı maddə. Aferin. Beynəlxalq münasibətlərin prinsipləri hansı maddədir? 10. Aferin. 22-ci maddə nədir? Paytaxt. 22. Paytaxt. Aferin. 25-ci maddə? Bərabərlik hüququ. 24-ü də de? İnsan vətəndaşların azadlıq... İnsan və vətəndaş hüquqlarının... Azadlıqlarının əsas prinsipləri. Dövlət dili neçənci maddədir? Dövlət dili 19. Yox. 18. Yox. Dövlət dili? Dövlət dili. Dini? Dili. Dili 21. 21. 18 nədir? 18 dövlət dili. Din və dövlət. Din və dövlət. İndi sən denən tez-tez. 22-ci maddə? Paytaxt. 17-ci maddə? 17-ci maddə ailə, uşaq və dövlət. 15-ci maddə? 15-ci maddə iqtisadi inkişaf və dövlət. Yaxşı, mədəniyyət hüququ neçənci maddədir? 30-30. Hə, 40-ı deyirəm, 30-a qədər keçmişik, bağışlayın uşaqlar. Gedək 30-a, 30-cu maddədən aşağı gedək. 29-cu maddə? 28? Azadlıq. Yaxşı, gəl birdən tez-tez sayaq. Sən yarısın, sən sıx yarısın sən. Hakimiyyətin mənbəyi, xalqın suverenliyi, ümumxalq seçilməsi, referendum yolu həll edilən məsələlər. 4. Xalqın təmsil etmək üçün. 5. Xalqın vahidliyi. 6. Hakimiyyətin məsələlərində yol verilməsi. 7. Azərbaycan dövləti. Azərbaycan dövlətinin başçısı, silahlı qüvvələr, beynəlxalq münasibətlərin prinsipləri, ərazi. 12. Dövlətin ali məqsədi, mülkiyyət, təbii sərvətə, iqtisadi inkişaf. Təbii ehtiyatlar. Təbii ehtiyatlar, iqtisadi inkişaf və dövlət. Qalanı sən say. Sosial inkişaf və dövlət, ailə uşaq və dövlət, dövlət, din və dövlət, pul vahidi, dövlət. Yox, tələsmə. Din və dövlət, pul vahidi, bəli. 20-ci maddə. Dövlət borclarına qoyulan məhdudiyyət. 21. 21. Dövlət dili. 22. Dili. Dövlət dili. Paytaxt. 23. Azərbaycan dövlətinin əmrləri. 24. İnsan vətəndaşların azadlıqları və hüquqlarının əsas prinsipləri. Prinsip sözü orada yazılmayıb, o səhv gedib. Bəli, prinsipləridir. 25. 25. Bərabərlik. Getdik yuxarı. 26. İnsan vətəndaşların İnsan və vətəndaş hüquqlarının və azadlıqlarının hüquqlarının və azadlıqlarının müdafiəsi. Aferin. 27. Yaşamaq hüququ, 28. Azadlıq hüququ, 29. Mülkiyyət. Mülkiyyət hüququ, 30. Ədli mülkiyyət. Aferin. Aferin sizə. Süpersiz.